Ermənistanda əhalinin sayı yaxın 10 ildə 800 min nəfər azalaraq 2,2 milyon nəfər ola bilər. Bu barədə ölkənin hesablama palatası açıqlama yayıb qeyd edilib ki, əgər hazırki demografik böhran davam edərsə, yaxın 25 ildə ölkədə erməni qalmayacaq. Belə ki, ötən il 48 min vətəndaş Ermənistanı tərk edib və geri qayıtmayıb. Hesablama palatası ilin sonuna kimi ölkədən gedənlərin sayının artacağını istisna etmir. İşsizliklə bağlı da vəziyyət gərgindir. Ermənistanda 1 milyon 150 min insanın sosial qayğıya ehtiyacı var. Onlardan 204 mini işsizdir. 960 min nəfər isə pensiyaçılar, uşaqlar və əlillərdilər.